Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Azərbaycanla imzalanmış daha iki sazişi təsdiqləyib. RTV Qafqaz İnfoya istinadən xəbər verir ki, bununla bağlı müvafiq sənədlər rəsmi qəzetədə dərc edilib. Belə ki, 2022-ci il dekabrın 22-sində imzalanmış Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında tikinti işləri sahəsində əməkdaşlığa dair protokol və 2023-cü il noyabrın 13-də imzalanmış Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında mədəniyyət sahəsində əməkdaşlığa dair saziş qüvvəyə minib.